Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Nəyə görə herkes öz normal ve aktivlik zamanı ürək ritminin neçə olmasını bilməlidir? Medicina haber verir ki, ürək vurğusunun tezliyini göstərən nəbz sağlamlıq haqqında vacib məqamdır. O, ürək damar sistemində ciddi pozulmaları göstərə bilər. Kardiyolog Natakya Dobrosalçıva ürək ritminin qəfil dəyişməsinə diqqətli olmağa çağırıb. Ürəyin işində pozulmaların forması təhlükəli və təhlükəsiz ola bilər. Ürək ritminin pozulması ürək yığılmasının həddən artıq sürətli, tez-tez və ya həddən artıq ləng, az yığılmasıdır. Əgər vurğular çox kəskin, sürətli itidirsə və ya çox ləng, gec, zəifdirsə, kardioloqa müraciət edin. Normadan sakit halda nəbz 70-90 arası olmalıdır. Qaçanda ağır iş zamanı 110-u keçə bilər. Amma nəbz həmişə 100-dən yuxarıdırsa, bu tahikardiya və ya aritmiya ola bilər.